Bu il yanvarın birindən dükan bazarda xərclədiyiniz pulun bir hissəsi yenidən sizə qaytarılmalı idi. Çünki yeni qüvvəyə minən qanuna görə pərakəndə ticarət və ya ictimai iaşə obyektlərində ödənilən əlavə dəyər vergisinin bir hissəsi vətəndaşa qaytarılmalıdır. Digər bu qanunun icrasından hələ ki bir soraq yoxdur. Qanuna görə alıcılar nəqd ödənişlər zamanı əlavə dəyər vergisinin 10%-ni nəqdsiz, yəni bank kartı ilə ödənişlər zamanı isə 15%-ni geri ala bilərlər. Başqa sözlə, deyək ki, sizin bir aylıq ümumi xərc dövriyyəniz 1000 manat olubsa və alış-verişi nəqd aparmısınızsa, bu zaman xərclədiyiniz pulun 15 manatı sizə geri qayıdır. Yox, ödənişi nəqdsiz aparmısınızsa, bu zaman xərclədiyiniz 1000 manatın 23 manatını geri ala bilərsiniz. Amma bir şərtlə ki, bütün ödənişlərin qəbzini saxlayasınız. Vətəndaşlar necə bu yenilikdən xəbərdardırlarmı? Yeni qanun haqda nələri bilirlər? Xəbərimiz yoxdur, bilmirəm. İşitməmişəm yəni. Yəqin ki, tətbiq olunacaq, biz də alırıq. Neyse, onun bu qanunda bir nəticəyə gələ bilərik də. Mən yaxşı qarşıyam nəticəyə. Onsuz da bir dəqiqə hər şey inkişaf edir. Gündə bir qada qanun çıxardırlar, neysə. Onu mən də işitmişdim. Hələ inanmağım gəlmir ki, elə bir şey olsun. Falan bilmirəm, mən o haqda nə deyim ki? Vallahi mən desəm ki, xəbərim yoxdur, inanmazsınız. Bəs qanunun bu tələbi nə vaxt tətbiq olunacaq? Vergilər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Şahin Məmmədov deyir ki, hazırda bu istiqamətdə işlər gedir, amma dəqiq vaxt söyləyə bilmir. Vətəndaşlara vəsaitin qaytarılması üçün təqdim olunan nəzarət kassa aparatının çeki müəyyən tələblərə cavab verməlidir. Həmin çeklərin yeni nəsil nəzarət kassa aparatları vasitəsilə əldə etmək mümkün olacaq. Yəni həmin kassa aparatlarının işləmə mexanizmi üçün də ayrıca Nazirlik Komitəsi tərəfindən meyarlar müəyyən olunmalıdır. Bunun üçün də Nazirlik Komitəsində 100 aya yaxın müddət müəyyən olunub və həmin layihənin üzərində iş gedir. Yəqin ki, qısa müddətdə bunun üzərində iş başa çatdıqdan sonra məlum olacaq ki, hansı tarixdən necə tətbiq olunmalıdır. Şahin Məmmədov bildirir ki, bundan başqa Nazirlər Kabineti vətəndaşlara vəsaitin qaytarılması qaydasını da işləyib hazırlamalıdır. Yalnız bundan sonra bəlli olacaq ki, vətəndaşlar aldıqları çeki hara təqdim edə bilərlər, vəsaiti necə geri ala bilərlər. İqtisadçı ekspert Rəşad Həsənov bu qanunun tezliklə tətbiqinə başlanacağına o qədər də inanmır. O, vergilər məcəlləsinə belə bir yeniliyin gətirilməsini müsbət qiymətləndirir. Düşünür ki, bu yolla alıcılar hər bir ödənişə görə çek tələb etməyə maraqlı olacaqlar. Bununla da bu sahədə şəffaflıq arta bilər. Lakin o təəssüflənir ki, vətəndaşları stimullaşdırmaq üçün qaytarılan məbləğ olduqca azdır. Belə ki, nəqd ödənişlər zamanı ümumi dövriyyənin 1,5%-i, nəqdsiz ödənişlər zamanı 2,3%-i vətəndaşa qayıdır. İndiki şərtlər daxilində bu göstəricilər kifayət qədər aşağıdır və cəmiyyətin gözlənildiyi səviyyədə marağını doğurmaya bilər və nəzərdə tutulan hədəf indikatorlar, hədəf gözləntilər reallaşmaya bilər. Və buna görə də daha yaxşı olardı ki, bu faiz dərəcələrinə düzəliş edilsin. Amma ümumiyyətlə götürəndə təcrübənin özünün yaradılması müsbət addımdır və belə qiymətləndirmək olar ki, artıq hökumət reallığı daha düzgün qiymətləndirməyə çalışır. Rəşad Həsənovun fikrincə, əlavə dəyər vergisinin bir hissəsinin müştərilərə qaytarılmasında məqsəd insanları qəbz almağa həvəsləndirməkdir. Qəbz isə ticarət obyektlərində vergidən yayınma hallarının qarşısını ala bilər.